Azərbaycanda polis rəisindən xəsarət yetirilib. Axaraza istinadla xəbər verir ki, bu barədə Bərdə rayon prokurorluğundan məlumat verilib. Bildirilir ki, yanvarın 19-u saat 13:00 radələrində Bərdə rayon polis şöbəsinin ictimai təhlükəsizlik bölməsinin sahə rəisi Əliyar Həziyevə rayonun Zümürxan kəndi ərazisində xəsarət yetirərək zor tətbiq olunması ilə bağlı rayon prokurorluğundan məlumat daxil olub. Aparılan araşdırmalarla müəyyən olunub ki, Zümürxan kənd sakini 1974-cü il təvəllüdlü Rafael İskəndərov qeyd edilən tarixdə yaşadığı evdə xüsusi karantin rejimi qaydalarına əməl etməyərək yas mərasimi təşkil etdiyi üçün barəsində inzibati tənbih tədbiri tətbiq edən polis əməkdaşı Əliyar Həziyevin üz nahiyəsinə bir dəfə yumruq vurmaqla xidməti vəzifəsini yerinə yetirən şəxsə zor tətbiq edib və müqavimət göstərib. Faktla bağlı Bərdə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315, hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanılıb. Rafael İskəndərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə istintaq davam edir.